Bugünkü müsahibim köşe yazarı Zamin Hacıdır. Studiyamıza hoş gəlibsiniz. Təşəkkür edirəm dəvət edin. O bugünlərdə beynəlxalq söz uzaqlığı mükafatına layiq görülübdür. Təbrik edirəm ilk öncə. Ona görə də minnətdaram sizə. Mükafatın məğzi nədən ibarətdir? Azərbaycanda bir neçə nəfər və ya agentlik, Turan agentliyi layiq görülübdür. Bu mükafat hardasa 98-ci ildən verilməyə başlayır. Avropada mükafatın tam adı belədir. Deməli, Avropada söz azadlığı uğrunda Said Stiftung Almanya fondunun və Norveç Frit Ur, yəni söz azadlığı fondunun birgə təsis elədiyi bir mükafatdır. Bu mükafat Şərqi Avropada və Rusiyada söz azadlığı uğrunda, yəni mətbuata dəstək üçün jurnalistlərə, redaksiyalara verilir. Yəni məsələn bu ilki orada tədbirdə fikir verdiniz ki, mükafatın adında Şərqi Avropa və Rusiya sözü var. Məsələn qabaq bu mükafatın tərkibində, yəni bu mükafatın verildiyi ölkələr sırasında Baltikyanı ölkələr də olub. Amma sonradan onlar görürlər ki, orada vəziyyət düzəlib. Artıq da Baltikyanı ölkələrdəki jurnalistlər belə mükafat almırlar. Amma bu il məsələn təklif olundu orada, fondun rəhbərlərinə bir təklif elədi ki, Türkiyədə 47 jurnalist həbsdə olduğu üçün biz gərək bu mükafatın əhatə dairəsinə Türkiyəni də salaq. Yəni, üzrəm, yetərincə nüfuzlu bir yəni, mükafatdır Avropa miqyasında. Mükafatın adı ilə onun verildiyi ölkələrdəki söz azadlığı, mətbuat azadlığı arasında bir təzad var. Söz azadlığı mükafatı, söz azadlığı olmayan ölkələrə verilir. Bax, bu təzadı necə qiymətləndirərdiniz? Təbii ki, Azərbaycanda, mən onu bir dəfə də burada da demişdim, Azərbaycan mətbuatına da bildirmişdim ki, kaş heç biz belə mükafat almayırdıq. Yəni, gördüyünüz kimi normal ölkələrdə, tutaq ki, Avropa ölkələrində, tutaq ki, Amerikanın özündə jurnalistlər bu tipdə mükafatlar almırlar. Alırlar başqa tipdə mükafat. Məsələn, tutaq ki, Amerikada yaxşı jurnalist arzulayır ki, həmişə Pulitzer mükafatı alsın da. Yəni, yaxşı araşdırmasına görə, yaxşı yazısına görə, yaxşı kitabına və s. gibi. Amma Azərbaycan kimi ölkələrdə söz uzatlığı boğulur. Onlar sadəcə olaraq bunu bir dəstək kimi verirlər. Onlar göstərmək istəyirlər ki, biz tək deyilik. Yəni, buna görə aslında çox böyük bir işdir. Yəni, bu mükafatın indiyə qədər orada rəqəm səslənildi. Ümumilikdə son 12-13 ildə ümumi məbləğ 1 milyon 500 min avroya yaxın jurnalistlərə bu cür belə mükafatlar paylanılıb da bu dəyərdə. Amma bunun yenə də deyirəm, pul dəyəri o qədər böyük əhəmiyyət daşımır, nəinki mənəvi dəyəri. Çünki bu həm də hökumətlərə bir mesaj olur. Məsələn, orada bir maraqlı bir detal oldu. Keçən il Rusiyada, Vladivostokda çıxan bir qəzetin redaktoru, bir xanım o mükafatı alıb. Deməli, o orada qəzeti gətirdi, göstərdi ki, artıq o öz qəzetinin başlığına hər nömrədə yazır ki, bu mükafat, bu qəzet Hert Buserius adına filan bu cür mükafatı alıbdır. Və o deyir ki, mən orada məhkəməyə verəndə, mənə təzyiqlər olanda o hökumət dairələrində mən həmişə o cümləni göstərdirəm və onlara müəyyən qədər təsir eləyir. Bu mənada əhəmiyyətlidir, çünki hökumət də görür ki, biz tək deyilik. Yəni sizin üçün də bir müdafiədir də bu mükafat? Əlbəttə, bir çətir rolunu oynayır ki, yəni biz tək deyilik. Yəni ölkədə təbii ki, cəmiyyət bizim arxamızdadır, cəmiyyət həmişə bizi dəstəkləyir, amma cəmiyyətin gücü yoxdur. Cəmiyyətin hakimiyyətə hazırda Azərbaycanda o qədər təsir eləmək imkanları yoxdur. Amma Avropa cəmiyyətinin imkanları var. Ona görə də onlar bununla həm də mesaj verirlər ki, yəni hökumətlər özlərini yığışdırsınlar. O cümlədən də Azərbaycan hakimiyyəti. Amma siz Azərbaycanda mükafatlara layiq görülmürsünüz. Nədənsə xüsusilə də hökumətin təsis etdiyi mükafatlara, hökumət yönümlü, yəni hökumət yönümlü qeyri-hökumət təşkilatlarının təsis etdiyi mükafatlara, mətbuat fondunun mükafatına. Səbəbi nədir? Açığı mən bunu arzulamazdım da. Mən dəfələrlə bu mövzuda yazı da yazmışam və buna düzdür, doğrudur. İndi məsələn ki, kütləvi informasiya vasitələrində dövlət yardımı fondu deyə bir fond yaradıblar və mənim çalışdığım qəzetlər də həmin fonddan yardımlar alıblar. Mən buna həmişə etiraz etmişəm və bunu qəbul eləmirəm. Hökumətin ümumiyyətlə jurnalistlərə ev tikməsi, jurnalistlərə mükafat verməsi çox arzu olunmaz və əslində bu jurnalistin peşə kodeksinə də zidd bir haldır. Çünki biz peşə kodeksimizdə yazmışıq ki, jurnalist heç bir kəsdən hədiyyə belə deyək də, onun hökumətdən xüsusən və onun peşə münasibətləri olduğu şəxslərdən hədiyyə almamalıdır. Bu da birbaşa əslində bunlar bizə bu cür yollar rüşvət verirlər. Bunu eləmək olmaz. Məsələn, bu jurnalistlər üçün ev tikilməsidir. Bax, bu cür layihələr, əslində hökumət niyə mənə ev tikməlidir ki, niyə mənə pul verməlidir? Hökumət mənə təzyiqlərinə əl çəksin, hökumət bizə sıxışdırmasın,
biz kifayət qədər yəni dünyada mətbuat sahəsi, informasiya ən qiymətli, ən dəyərli şeylərdən biri sayılır. Biz onu yazılarımızla o puldan daha artığını qazanmaq imkanımız var və minnətsiz filansız da. Amma bunlar bizə minnət qoymaqla dilənçi payı, tutaq ki bizim milyonlarla dollarlıq reklamımız ola bilər əgər sıxışdırmasa hökumət bizi. Amma o reklamlara imkan vermir. O bazarda boğur, köşkləri alır əlimizdən, qəzet satanları döyür filan. Sonra da jurnalistlərə 5 manat dilənçi payı mükafat verir və özünü elə göstərir ki, güya mətbuata yardım edir. Bu cür şəkildədir. Digər tərəfdən korrupsiyaya qarşı mübarizə haqqında qanun var və həmin qanuna görə dəyəri 50 dollardan yuxarı olan hədiyə götürmək qadağandır. Yəni, bu tərəfdən qanun var, bir tərəfdən bunu mükafatlaşdırırlar. Yəni, bu nə dərəcədə realdır ki, 50 dollardan artıq rüşvət deyək, hədiyə götürən məmur cəzalandırılır, amma deyək ki, 10 min, 5 min, 40 min hətta manat və yaxud evlə mükafatlandırılır jurnalist. Bəli, o cür də əsaslandırırlar ki, məsələn, bizdə belə bir siyasət var. Hamı deyir ki, bu onsuz da hakimiyyətin pulu deyir ki, bu dövlətin puludur. Dövlətdən də bizə bu qədər çatırsa, bu bizim halal pulumuz da güya belə bir əsaslandırma var. Yəni, çox yanlış bir yanaşmadır. Onda eyni məntiqlə hökumət adamları belə deyir. Tutaq ki, məsələn, Ziya Məmmədov yaxud İlham Əliyev. Onlar da deyə bilər ki, mənə də bu qədər çatır bu dövlətdən, düzdürmü? Məsələn, tutaq ki, sənə çatır 40 min, mənə də çatır 40 milyon. Mən də onu götürürəm. Yəni, onda hamı korrupsiya, siz deyən kimi, doğrudan da həmin məntiqlə, hamı öz uğurluğuna, korrupsiyasına, öz rüşvətxorluğuna haqq qazandıra bilər. Onu heç kim hansı kriteriyinə müəyyənləşdirmək olar ki, bugün tutaq ki, əgər mən, yaxud tutaq ki, Mətbuat Şurasının üzvü olan başqa kimsə, oradan o cür dövlətdən yardımı, o cür o adından alırsa, yardım alır. Onda sabahları yenə də deyirəm, İlham Əliyev deyə bilər ki, mən də tutaq ki, onlar da və Azərbaycan Respublikasının vətəndaşlarıdır da, məsələn, onun qızları məsələn, onlara yardım edib tutaq ki, bank açıb məsələn. Məntiqlə eyni şeydir. Yəni ona görə də heç kimə olmamalıdır bu. Yəni dövlətdə qanunlar işləməlidir, azad bazar iqtisadiyyatı olmalıdır və insanların belə dilənçi payı yardımlara və onları gözü kölgəli eləyən, peşə baxımından geri salan belə yardımları zərurət olmamalıdır. Nobel mükafatı laureatlarının məşhur çıxışları olur və o çıxışlar dərc edilir. Söz azadlığı mükafatı laureatının çıxışı nədən ibarət idi? Hacı Zamin, yəni Zamin Hacı daha doğrusu, hansı çıxışla o tribunaya qalxdı? Yox, orada mən çıxış eləmədim. Orada belə bir qayda var. Demək, o mükafat dediyim kimi bir neçə nəfərə verilir hər il. Yəni 7-8 nominant olur. Onlar sadəcə olaraq hər il bir nəfər bir respublikaya belə deyək də çıxış eləmək qismət olur. Bizdə keçən il Azərbaycanın qismət olmuşdu. Ona görə Şahvələt bəy çıxış eləmişdi. Amma bu Belarusun nümayəndəsinə vermişdilər çıxış üçün sözü. Ona görə Belarusun nümayəndəsi olan bir xanım çıxış elədi. O bizim hamımızın adından belə deyək bir çıxış elədi. Nə dedi? O da təbii Belarusdakı vəziyyətlə bağlı danışdı ki, yəni Belarusda söz uzatdığının vəziyyəti bildiyiniz kimi çox pis oldu. Onların da redaksiyaları, eyni problemləri, məsələn biz mən gündəlik yazımızın qəzetdə işləmişəm, bizim kompüterləri hökumət necə gəlib müsadə eləmişdirsə, onların da eyni şəkildə hökumət gəlib olan kompüterlərini müsadə edib, redaksiyanın bütün əmlakını aparıb, sonra bunlar təzədən başqa yerdə çıxmağa məcbur olurlar. İndi deyəsən heç onların qəzeti çıxmırdı. Yəni elə təzyiqlər, yəni bütün bu oxşardı hamısında. Ona görə də orada xüsusi bir, əslində deyim ki, sizə bir çıxışa da ehtiyac yoxdur. Çünki hamı bilir vəziyyət nətərdir. Yəni, onlar bizim vəziyyətimizi çox gözəl bilirlər. Bizdən də yaxşı bilirlər. Amma belədir ki, müxtəlif ölkələrdə mətbuata təzyiqlər var. Amma hər ölkədə bir formada olur. Məsələn, Belarusda bir formada olur, Türkiyədə bir formadadır, Ermənistanda tamamilə başqa formadadır, Rusiyada ölüm halları çoxdur. Yəni, bax, bu mənada indi orada mükafata layiq görülən ölkələrdə fərqli və oxşar cəhətlər nədir? Təzyiqin formaları bir-birindən nə ilə fərqlənir? Yox, deməzdim ki, böyük fərq var. Sadəcə olaraq, belə deyək ki, diktaturaların bəzilərində daha, belə deyək, daha azğınları var, daha iki dişliləri var, biraz yumuşaq dişliləri, biraz miqyasdan da fərqlidir. Məsələn, tutaq ki, Rusiya hakimiyyətinin özünə rəva bildiyi təzyiqi, yəni o cəmiyyətdə elədiyi pressingi Azərbaycan hakimiyyəti özünə rəva bilə bilməz. Çünki Azərbaycan ölkəsi balacadır respublika olaraq. Dünyanın hegemon dövləti deyil, təsir imkanları azdır. Yəni sabahları ona Amerika filan yaxud Qərb
çox pis qulaq vurması verə bilər. Amma tutaq ki, Rusiyaya bu qulaq vurmanı vermək biraz çətindir. Rusiya nüvə ölkəsidir. Ona görə də Rusiyada belə deyək ki, bu dərəbəylik mətbuata qarşı təzyiqlər daha dəhşətlidir. O cümlədən tutaq ki, İranda daha dəhşətlidir. Yaxud Belarusun özündə daha pisdir. Amma yenə deyirəm, oxşar cəhətlər o mənada deyirəm ki, yəni hamısında üsullar eynidir. Tutaq ki, Rusiyada da, Azərbaycanda da, Belarusda da eyni halda jurnalistləri intim həyatıyla məsələn şantaj eləmək halları, məsələn onların video çəkilişləri gizli şəkildə. Bunlar hamısında var. Rusiyada var idi, orada Himkinski Novosti qəzetinin redaktoru eyni Bahadır Nəziyev kimi döyülmüşdü. Məsələn onu da evinə yaxınlaşdığı vaxtı tutub döymüşdülər, ayağını falan qırmışdılar. Yəni baxırsan ki, o da hətta klinik ölüm vəziyyətində də yatmışdı palatada. Və bu cür şikəst eləmişdilər də belə. İndi vəziyyət necədir? Zamin hazır yenə tənqidi yazılarla çıxış edir. Təzyiqlər varmı? Hiss edirsinizmi? Sizə qarşı, işlədiyiniz qəzetlərə qarşı təzyiqlər varmı sizin yazılarınızla bağlı? Özünüzü azad hiss edə bilirsinizmi küçədə gəzəndə? Yad təsirlərdən azad hesab eləyə bilirsinizmi? Bilirsiniz, elə bir dövr gəldi, çatdı ki, Azərbaycanda əslində artıq bir çox, hər şey demək olar ki, yazılıb da, yəni yazmış vaxtı ilə, indi də yazılır. Amma bir növ elə bil ki, özümüzü təkrar edirik və vəziyyət biraz da absurda gəlib çatıb ki, artıq, məsələn, tutaq ki, Azadlıq Radiosunda çox hörmətli Xədicə xanım çox gözəl bir araşdırma qoyur ortaya, məsələn, tutaq ki, bayları bu prezident ailəsinə məxsus olması haqqında yaxud mobil telefon operatorunun. Amma cəmaat buna necə münasibətləri bəsir? Cəmaat deyir ki, onun prezidenti də onun olmayıb kimi olacaq. Yəni, elə bir mərhələyə gətirib çıxardıblar ki, artıq mətbu sözün kəsəri doğrudan da qalmayıb. Yəni, cəmiyyətə heç tərpətmir. Yaxud Washington Post yazır, tutaq ki, prezidentin villaları haqqında, yenə də cəmiyyət tərpənmir. Yenə də cəmiyyətdə, halbuki normal ölkələrdə bu cür məqalələr xalqı üsyanlarına səbəb ola bilər ki, necə, bu cür korrupsiya olar mı? Bir də bir şey var, mən sizə deyim ki, bu hakimiyyətdə müəyyən mərhələlər var. Həmin mərhələlərdə onlar daha çox təzyiq edirlər hansısa mövzuda. Həmin mərhələ keçdikdən sonra artıq onlar təzyiq. Məsələn, tutaq ki, mənim yadıma gəlir, İlham Əliyev hələ prezident olmamışdı. Tutaq ki, Heydər Əliyev onu özünün yerinə hazırlayırdı. Həmin dövrdə İlham Əliyevin haqqında yazmaq çox təhlükəli idi. Elə ki, İlham Əliyev prezident oldu, tutaq ki, represiyalar elədi və hakimiyyətini möhkəmləndirdi. Ondan sonra artıq o bu mövzulara heç o qədər də fikir vermədi. Eyni şəkildə, tutaq ki, müəyyən dövr var idi ki, həmin dövrdə Mehriban Əliyev haqqında yazmaq çox təhlükəli idi. Amma həmin dövr ki, keçdi. Ondan sonra artıq o mövzulara da, belə deyək ki, böyük ciddi qadağaları götürdülər. Yəni, artıq yəni, fikirləşdirərkən qoy yazsınlar. Yəni, təzyiq hiss eləmirsiniz? Yəni, hazırda təzyiq, yəni, nə təzyiq var? Yəni, təzyiq ondan ibarətdir ki, yenə deyirəm, yəni, artıq, belə deyək ki, bəzən yerə yazmaq belə mənasızlaşmış vəziyyətə gəlir, çatır. Yəni, adam o yazdıqlarına reaksiyanı görmür. Cəmiyyətdən yəni, lazım olan reaksiyanı görmürsən ki, o cəmiyyətə təsir eləmir. Və hüquq sistemi necə? Reaksiya verirmi? Yəni, bir korrupsiya faktından yazırsınız, cinayətlə bağlı faktlardan yazırsınız, cəmiyyətdəki neqativ hallarla bağlı yazırsınız. Hüquq sistemi necə? Ölkənin hüquq sistemi bununla bağlı araşdırma aparır mı? Ölkədə hüquq sistemi deyə bir sistem əslində heç yoxdur. Yəni, ölkədə sadəcə olaraq rejimin hüquq sistemi var. Yəni, hamı bilir ki, Azərbaycanda qanunlar yalnız cəmaata nisbətdə tətbiq olunur. Yəni, cəmaat hansısa qanunu pozsa, ona qarşı, amma hökumət dairələri pozanda adətən onlara tətbiq olunur. O baxımdan, yəni, burada bir hüquq mühafizə sistemi deyə bir sistem yoxdur. Onların da mətbuatın yazdıqlarına uyğun tədbir görməsi bu fantastik bir şeydir və açığı rastlaşmamışam, yəni mən belə bir faktla. Çox cüzi hallarda olur, kiçik miqyaslarda filan da olur. Amma yenə deyirəm, bir ölkədəki korrupsiya piramidasının başında prezident özü durar. Orada hansı hüquqdan danışmaq olar ki? Bu, yenə deyirəm, xırda bir məmur deyil, hansısa icra başçısı deyil ki, deyəsən ki, buna qarşı. Amma prezident özü, yəni. Burada artıq məsələ aydın. Studiyamıza gəldiyinizə görə təşəkkür edirəm.
Bugünkü qonağım köşe yazarı Zamin Hacı idi. Sağ olun.